Azerbaycan Silahlı Qüvvələrində də yeni bir quru qoşunların növü yaradılacaq. Bu istiqamətdə əməli praktiki işlər aparılır. Bununla bağlı Türkiyəli general-mayor Osman Qazi Kandemir açıqlama verib. Bundan sonra Azərbaycanla Türkiyə arasında ordu quruculuğu istiqamətindəki işbirliyinin daha da artacağını deyən Türkiyəli general 2-ci Qarabağ müharibəsindən çıxarılan nəticədən sonra Azərbaycan Silahlı Qüvvələrinin Türkiyə Silahlı Qüvvələri kimi onun bənzəri şəklində təşkil edilməsinin qərarının verildiyini vurğulayıb.